Hər vaxtınız xeyir. Real'a baxırsınız. Real sizə Ağdam Xankəndi yolundan xəbər verir. Avqustun 29-unda Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Xankəndidə yaşayan erməni əsirli vətəndaşlar üçün içərisində 40 ton un olan 2 ərzaq yüklü tır həmin bu Ağdam Xankəndi yolunun girişinə gəldi və təbii ki bu humanitar yardımın ərzaq yükünün göndərilməsinə səbəb Ermənistanın daha doğrusu Qarabağ ermənilərinin separatizmə meyilli olan ermənilərin güya Xankəndidə və ətraf ərazilərdə blokadada olmaqları aclıq orada hökm sürmələri ilə bağlı idi və artıq 8 gündür ki bu ərzaq yüklü tırlar ərazidə qalıblar ilk gündən etibarən Rusiya sülh məramlılarına müraciət olundu ki, yüklər qarşı tərəfə keçirilsin. Ancaq onlardan da heç bir cavab gəlmədi və bu 8 gün ərzində Qızıl Aypara Cəmiyyətinin könüllüləri burada gecəliyirlər, burada çadırlar quraşdırılıb və sizin də hazırda o könüllüləri də görürsünüz. Onlar 8 gündür ki, buradadırlar və analoji olaraq Laçın Xankəndi yolundakı aksiya ilə də bunu müqayisə etmək olar. Deməli, orada yerli qeyri-hökumət təşkilatının nümayəndələri var idi Eko aksiyaya görə. Burada isə beynəlxalq QHT-lərin, belə deyək, fəaliyyəti ilə həmin bu ərzaq yüklərinin qarşı tərəfə keçirilməsi üçün 8 gündür ki, Azərbaycan öz qətiyyətini göstərir, öz mövqeyini göstərir. Lakin bütün bunlara baxmayaraq, Ermənistan tərəfi, onun havadarları və Qarabağın erməni sakinləri müəyyən bir təsir dairəsi altında separatizmə meyilli olan, separatçılığa meyilli olan qüvvələr tərəfindən idarə olunurlar və onlar həmin bu yüklərin qarşı tərəfə keçirilməsinin qarşısını almağa cəhd göstərirlər. Təxminən 150-200 metr məsafədə bu tırlar bura gəldiyi andan etibarən Əsgəran istiqamətində daha doğrusu Qarabağda yaşayan erməni sakinləri, hansı ki onlar separatizmlə məşğuldurlar, orada blokadalar qurublar, bariyerlər qurublar və həmin bu yüklərin qarşı tərəfə keçməsinin qarşısını almaq üçün bütün təxribatlara əl atırlar, bütün təxribatları göstərirlər. Ancaq avqust ayının 29-dan etibarən bu tırlar buradadır və Azərbaycan qəti qərarlıdır. Əslində, buradakı mənzərə həm də erməni ifşasının 8-ci günü kimi də qələmə verilə bilər. Çünki Xankəndi, Ağdam-Xankəndi yolunda tırların qalması, ermənilərin bu tırları qəbul etməməsi həqiqətən də onların blokadasının dırnaqarası olduğunu sübuta yetirir. Çünki ötən əsrin 80-ci illərində də həmin bu yol vasitəsilə ermənilər, Qarabağda yaşayan erməni sakinlər kifayət qədər buradan arpa, un, buğda qəbul ediblər. Lakin indiki dövrdə isə bu yardımların heç birini qəbul etmək niyyətində deyillər. 30 il əvvəl, 35 il əvvəl Azərbaycan tərəfindən çörək qəbul edən erməni sakinlər nədənsə bu dəfə bu çörəkdən imtina edirlər və biz də ilk olaraq elə post-müharibə dövründə sülh sazişinin imzalanması istiqamətində müəyyən cəhdlər göstərmişik. Lakin hər dəfə olduğu kimi bu dəfə də qarşı tərəf buna müsbət yanaşmayıb və Nikol Paşinyanın 3 gün əvvəl də verdiyi açıqlamalar yenə də Ermənistanın sülhsevər olmadığını göstərir. Lakin Azərbaycan hər dəfə qeyd edir ki, biz yardım əli uzadırıq, humanitar yardım göndəririk və təbii ki, Azərbaycan bunu bölgədə sülh və sabitliyin təmin olunması istiqamətində eləyir. Amma buna baxmayaraq, qarşı tərəfin separatizmə meyilli olan insanların təsir dairəsi altında olmaları vəziyyəti gərginləşdirir və həmçinin dövlət sərhədində xüsusilə son günlər Kəlbəcər istiqamətində tez-tez atəşkəsin pozulması və Ağdam istiqamətində də erməni sakinlərin, daha doğrusu separatçıların müəyyən təxribatlar törətmək cəhətləri Azərbaycanın ermənilərə qarşı sülh sazişinin onların müsbət yanaşmadığının bariz nümunəsidir. Xankəndi Ağdam yolundan sizə çatdıracaqlarımız hələlik bu qədər. Növbəti xəbər buraxılışlarında burada yenilik baş verən halda biz sizə daha ətraflı məlumatları çatdırmağa davam eləyəcəyik.